Şimdi hatta her gün hesabımızda sapırıyorum sizinle bir yerde. 5. sınıfı riyaziyyatda aldığım qiymətə qoşulmuşlar. Bu 4. sınıfda artık da göstərəcək işlər planlar dostlar. Və dostlar sabah dostlar futbol kartı videosu gələcək. O bu gün doğru 2. səs gələcək. Yəni hələ çəkməmişsə xahiş edirəm bu videonu like atın. Sabah video gələcək. Dostlar bu video bugün çekip sabah atacağım yani filmi yerine dostlar. Çok hoş edin bu videoya like atın. Sizden hoş edin dostlar. Geçen videom kaçmadan önce kanala abone olun ve bildirimleri açmayı unutmayın ve yorum yazın. Ve dostlar 10 like istiyorum sizden ve dostlar abone istiyorum. 10 abone istiyorum dostlar. Like atın dostlar. Böyle videolar atmak yapmak için. Geçen videomu dostlar. Her dostlar kesin. Böyle yani defter kitabım şimdi bu alın kıymetlerde belə gəlizi sonra mən size dostlar bunu belə yani göstereyim birinci bölümde olduğu için yani iyidir yani YouTube'da da yazıp bakabilirsiniz yani buna belə yani kitabın yani belə demek ki yaz dostlar yaziyyatda yaxşı yani yalan deyən mənim az azından belə deyən normal belə dostlar keçer videomuza hatıraflar dostlar 5 ve aslında evvel T'de okuyordum da yine geçirdim. B'ye mağdıq. Belə. Üstelere. Birinci ise. Bunlar. Bunları yazmıştım. Belə. Bu videoyu çok son eləməyəcəm. Birinci deyiləyəm. Deyiləm. Bunun da səhvəsi. Dostlar. Dostlar. 8'dan 148'ə qədər. Yəni bunun səhvəsi var. Yəni dostlar. Qaldığımız yerdən davam edək. Yəni bunları yazmışdım mən. Dostlar, birinci yarım ildə böyük summativ əlhəndirmə var burada. Dostlar, bir dəqiqə davam edirik dostlar və ikinci kanalıma abunə olmağı unutmayın dostlar. İyi belə. Bunları yazmamışam, yəni bunları yaza bilməmişdik. Belə bunları göstərirəm dostlar. İki dişsəli. Baxın dostlar bu izahat verir. Yəni bunlar yəni bəlkə ki hansı başa düşdün yəni dariya. Buradan 5 almışam 100 bal. 80 bal 4, 80 bal 4, 4, 4, 5, 5, 4. Belə görəklərim var. Burada 4 yəni yaxşı. Burada belə səhvlərim için. Yəni əsas. Yəni mən çox riyazıda yaxşıyam. Bundan bir de 80 mutlamda 320 lira tənli idi lə. 4 almışam yani yaxşıdır. 5 çıxa qalmışdım. Bir daha səhvim var idi. Bunda biraz çaşmışdım arkadaşlar. Vaxtı çekilir. Yani bu imiş dostlar. Toplamaq lazımmış. Yani toplamaq lazımmış ki cavabı tapa biləsən də. Bunlar adi kəsirlərdi yani belə. Yani birinci yarım ildə, arkadaşlar, birinci yarım ildə aldığım A variantində 5 almışam 100 dənə bunda 105 5 almışdım burada. Belə. Bu videonu çox uzatmaq istəmirəm çünki maraqsız olur siz də start 5-5 izləmək istəmirsiniz də. Bıçak 4 bıçak yani bir çox yani 3 bıçak var yani bunu hamı bilir. Yapmışam belə. Bu videoyu gitmeyin de zil çeşen çok xarş edin bu videoya like atın ben onları sorar. Faiz yani faiz çok asak yani ya faiz hamı bilir. 5 sınıfda okuyan da bu bilmirdim ya ben sana bilirim. Ben de artık her şeyi bilirim yani. Biraz faiz çətindir. Yəni bəziləri adi onluq kəsir, optimal ehtimal. Sonra devalatdır. İkinci yarım bir əsməsindən test tapışdırıqlarım. Davam edirik dostlar. Belə düzdür. Bundan 5 almışam yəni. Bir dəsə var 90 bal. 90 baldan 5, 4. Almışdım onda. Bunda 5 aldım C variantında. Burada 4 istəyirəm almışdım. Yəni 5 deyə, yəni 4 də.
Chiefs'də səhvim vardı burada. Buna baxaq. Dostlar. Bilir, izleyicilerin arasında test tapışıcıları burada 4 almıştım. 4, 4, 5 almıştım. 2 dersi səhv eləmiştim. Yok, 2 dersi səhv eləmiştim de. Burada 3 dersi səhv eləmiştim. 70 bal 4 almıştım. Yani 4 düşür. Burada baxaq. Baxın dostlar siz de. Siz de baxın birlikte 85 bal almıştım orada. Burada illi yani. Həm 4 həm 5 düşür. Yani 85 yani böyle. Ya dostlar ve kitabını incelerek yani böyle kitabı kitabı ya böyle normal kitaptı da. Bunu dostlar size bir daha sorun. Bunun belə testleri yaxşıdır. Asıl yoxsa belə Daryanlar var. Məncə Daryanlar daha güzeldi. Ya biri var yazarsa biri var ki kısa da Daryan. Bir var sözlü de ola bilər. Sözlü deyil. Məsələn, müəllim istəyir ki, məsələn, müəllimimiz və ya müəlliməni istəyir ki, məsələn ki, adi onluq kəsdi, məsələn, bunu vura böləndə nə qədər edir? Yəni, soruşur da, yəni. Mesela çok hoş edilen bu video, güzel bir beyin atın. Bu video istərdən 10 like istəyirəm dostlar. Sonra abone de istedim. Ne var? Aa, 50 olar da. Takip edin 50 olar. Ne var? Siz direk azil çekin video dostlar. Tabi bir tane pis haberim var. Bir hafta bir şey video gelmedi. Çünkü dostlar internetim yoktu yani. Yani atamıyorum. Yani indi ise de bir şey diyelim dostlar. Ben YouTube'a bağlı diye dostlar. Opera da atıram. Yani Premiere da atıram. Yani böyle ihtimali atamam. Yani siz onu canlı görürsünüz. Yani bəzi adamlarda YouTube işləyəcək, bəzən işləməyəcək. Mən də o bilmirəm. Amma bizdə də işlər bu, yəni bir də telefon dostlar köhrəli deyə ona görə işləmir. YouTube-a yazır ki, YouTube-a bax, mən sizə YouTube üçün gələrim dostlar. Bu gün gələrim dostlar, sonra çıxıram bir iki dəqiqə çəkir. Gülürüm dostlar, gülmür. Dostlar, 2-3 aydır bələdir ya. Bu yalan deyim. Yəni, yalan edəyəm bana. Bir çox adamı yəni elədi. Yəni belə illiyə dostlar 90 bal düşür. Yekunada 95 doldu burada. Dörd burada 5 almışdım. 97. Burada 2 dəfə var. Siz de dostlar gelin ala. Təhsiniz axın dostlar. Yəni riyaziyyatdır, matematikdir, yəni bunlar yəni önəmli fənlərdir. Riyaziyyatı bilənlər dostlar bir çox fənləri bilə bilər. Bunu bilirsiniz dostlar. Hər hansısa video bərləri, sağ olun, sonuna kanalı çəkə baxın. Like etməyi unutmayın. Video qutaranda bir dənə emoji qoyacağam. 2 dənə video qoyacağam. Son işləriniz dostlar, köhnə, papriyar bir də dostlar kanalımı qoyacağam. Basıb kanalıma abunə olun. Sağ olun, sonuna kanalı öz yaşmağın. Sağ olun, sonuna kanalı özünüzə. Yaxşı baxın. Sağ olun, izləmədə. Qalın. Sağ olun.